yaşlı görmək istəmirəm. Mənim ilk aşkımdı. Aşk hikayesi. Keçmişə baxmağı da heç kim qadağa qoymuyor. Əlbəttə ki, bu bir alın yazısıydı. Bir gecənin içində hər şey dəyişib. Röportajım dəyişdirilib, başqa şəkildə verildi. Azərbaycanda rus dili danışmaq, əgər cooldursa, mən də türk dilində danışım, o da cool olaraq dəyərləndirilsin. Nə qədər az insan bu zəif nöqtələrini bilsə bir o qədər yaxşıdır. Deyirdilər ki, İbrahim bəyindən bu qurğudur. Eski zamandakı hətaları eləməməyə çalışıram. Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Lap elə bu məqamda bir fikri sizlə bölüşmək istəyirəm. Həyatın, demək olar ki, bütün anlarının ifadəsini biz musiqidə tapırıq. Elə bugün də biz həm musiqidən söhbət açacaq, həm də ki, qonağımızın həyat hekayəsinə bir növ notlar arasından baxacaq. Qonağımız hələ 20 il bundan əvvəl artıq məşhurluq qazanmışdı və bu illər ərzində o, həm məşhurluğu qoruyub saxlaya bildi, həm öz tərzinə sadiq qaldı, həm də bugün səsini eşidərkən artıq söhbətin kimdən getdiyini bilmək olur. Bugün bütün bu keyfiyyətləri aid etdiyim qonağımız çox gözəl bir xanımdır, Günel Zeynalova. Kapına dayansam, elimde bir demet çiçek. Ben özür dilerim, sen affedersin. Perişan gelirim, kabul edersin. Sadece sarılıp birbirimize ağlayalım mı ne dersin? Ne söz vermiş tutmuşum. Birbirimizden giderken bile konuşmamışız, susmuşuz. Hikayesi senli değil, benli değil. Nasıl çekip gitti birbirimize, sebep neydi belli değil. Ne söz vermiş tutmuşuz, yemin etmiş unutmuşuz. Birbirimize giderken bile konuşmamışız, susmuşuz. Ne söz vermiş tutmuşuz, yemin etmiş
gelip kapına dayansam, elimde bir demet çiçek. Konuşmuyoruz, sonra da susuyoruz. Susmuşum. Etdiniz ki, məncə hiç təqdim etməsəydim belə. Artıq söhbətin kimdən getdiyini hər kəs biləcəkdi. Səsindən, avazından, səsinin rəngindən. Çox xoş gəlmişsiniz əzizim. Çox xoş gördük. Sən, yəni səs konusunda, mən yəni, düşünürəm ki, sən də səsin. Yox, utandırmayın. Yəni, mən bilmirdim və həqiqətən, yəni, bravo, bugün də oxuyarıq da xayiş edirəm. Birlikdə, bədahətən, əgər olsa, əlbəttə ki, mən çox sevinərəm, istəyərəm də. Mən babayaqdan heyranlıqla dinləyirəm, fikirləşirəm ki, belə səs rəngi, belə diapazon, belə, bilirsiniz, asla tempdə hər kəs oxuya bilir, amma ritm dəyişdikcə artıq bütün o mahnının gözəlliyini və hətta o tempdə belə göstərmək, bu artıq ustalıqdır ki. Can, çox sağ olun, təşəkkür edirəm. Günel, əzim, 20 il, bu heç də balaca bir rəqəm deyil. 22 il hətta. Artıq 22 il 98. hətta. 99-da albümüm çıxdı bilirsiniz, Didəm albümü. Onda 12 yaşındaydım, indi 35 yaşındayım, amma olsun. Yəni, yaş sadəcə rəqəmdir, bu çox simvolik bir şeydir əslində. Mənim televiziyaya biraz gec gəlmişəm sizə baxanda. 15 il cəmi bir fəaliyyət var və bu 15 il ərzində bir dəfə də olsun üz-üzə gəlməmişik. Cəmi bir dəfə biz, vaxtı gəldi layihəsində, telefonda danışmışıq efir vasitəsilə. Doğrudan. Cəmi bir dəfə, bəli, o mən idim. Can, quzu kəsərəm. Amma demək ki, qismət bu günəymiş. Bəli, və çox sevirəm. Sizin də proqramınızı təbrik edirəm. Çünki həqiqətən, əgər bir sənətçi, bir sənətçidirsə, belə bir performans olan bir proqramda mütləq və mütləq olmalıdır. Daha bir təklifim var. Əgər etiraz etmirsinizsə, sənə keçin. Təbii ki də, təbii ki də.
onu da razılaşdıq, qərarlaşdıq. Mən də sənə onda Leyluş deyim də. Ürəyin necə istəyirsə o cür də müraciət eləm. Mən səmimiyyəti həqiqətən çox sevirəm. Çünki bilirəm, o səmimiyyət olmadığı zaman, hansısa bir proqramda olduğumda belə, o səmimiyyəti hiss etmədiyimdə o proqram, yəni, heç şimdiyə qədər olmayıb təbii ki də, o enerji tutmamazlıq olmayıb. Amma yenə də belə... Şey olursan da, acaba nə vaxt qutaracaq falan deyilsin. Yox, mənə ki, niyə qeyri-səmimi olaq? Yəni, təbii ki də, təbii ki də, təbii ki də. Mənə çox xoşdu. Görüm, nələr hazırlamışsınız. Biz də gözləyəcəyik. Ağlamaq yoxdur bugün, yəqin ki, duyğusalla bağlamaq yoxdur. Mənim heç bir şeydən xəbərim yoxdur. Yəni, nə olsa, hər şey spontanədir, biləsiniz. Yox, yox, bəri başdan deyim, heç kimi ağlatmaq kimi bir niyyətim heç vaxt olmur. Mən çox duyğusalam. Yəni, ağlatmasaz da mən böyle bir şeyi gördüyüm zaman insan duygulana bilir, göz də ola bilər. Ona görə indidən deyim də, yəni. Xəbərdarlıq eləyəm. Amma mən açığı səni heç vaxt gözü yaşlı görmək istəmirəm. Yəni, hər hansı bir üzüntü səbəbindən gözü yaşlı görmək istəmirəm. Xoşbəxtlikdən əgər yaşaracaqsa gözlərin, məmnunluqdan nə gözəl. Hamımız inşallah, bütün gənc qızlar, bütün xanımlar, bütün əslində bəylər də deyə. Çünki bəylər xoşbəxt olanda xanımını da xoşbəxt edir deyə düşünürəm. İnşallah qarşılıqlı olsun sizə də aynı şəkildə. Bugün biz bir-birimizə böyle iltifatlar edirik. Biz başlanğıcda belə yaxşı bir enerji mübadiləsi elədik. Aynen. Elə istəyirəm bu axarla da gedək. Geri qayıdıb bir keçmişə baxmağı da heç kim qadağa qoymuyor. Əlbəttə ki. Xüsusilə bax bu günlərdə bütün Qarabağlıların, bütün Azərbaycanlıların ürəyinin bax belə fərəhdən uçduğu bir dövrdə Günelin Ağdamına qayıtmaya bilmərik. Ay, tüylərim biz durdu, bax. 30 ildir mən babalarımın məzarını görmürəm, qohum, əqrəbələrimin, yəni atam nə atasının, mamam nə maması, papasının məzarını görmür. Allah nənələrimə də rəhmət eləsin. Ağdama qavuşmaq, Qarabağımıza, Şuşamıza qavuşmaq, bütün yerlərimizə, yəni bizə aid olan, o başqa bir hissdir, o başqa bir duyğudur. Hətta müharibə dönəmindəki, o 43-42 günlük müharibə deyim də, 44 günlük müharibədir. Çünki mən onda buradaydım, əməliyyat olmuşdum və o qədər həyəcan keçirdim. Amma mən inanırdım ki, biz bu qələbəni çalacaq. Mən inanırdım ki, biz torpaqlarımızı geri alacaq. Çünki mama namaz üstündə idi, nən uzanmışdım. Mamama dedim ki, mama, inanılmaz bir his var içimdə. Çünki mən özümü... İbrahim bəyin konsertində də görmüşdüm və onu yaşamışdım. Bax, danışacaq mütləq bunu. Mən çünki bunu hiss etdim və Allaha çox şükür və bütün əskərlərimizə, şəhid olan əskərlərimizə, biz onlara borcluyuq çünki bu qələbəni çalmağımızı. İnşallah da ki, Azərbaycanda hər zaman sevinç və qələbə çalsın. Çünki biz bu vaxtı çox gözləyirdik. Deyirdik ki, o gün olsun ki, ta o gün olsun söhbəti yoxdur. Elə bu gündür artıq yəni. Bax, o Ağdamdan Bakıya gəlişin, Bakıda deyək ki, artıq yerləşməyin, yəni bu sənin həyatında birinci köçüydü. Çox ağır köçüydü. Mən köçə-köçə getirəməyə. Amma hələ öbür köçməyə keçməmişəm. Ona hələ çox tezdir məncə. Məncə burada satmıyor. Hər kəs deyirəm ki, yox, mən kariyerimlə davam etdirirəm. Düz deyirsiniz. Çox gözəl bir məqamda sual verdiniz mənə ki, həqiqətən də Ağdamdan da köçmüşəm. Sonra gəldim, Bakıdan da köçdüm, getdim. Görəsən, oradan hara gedəcəm? Varmı planda? İrəliyən dəqiqədə sual cavab verə bilərsən, amma o köç və Bakıya gələn və sən padişah oxudun, əzizim. Bu elə bir mahnıydı ki, sənin həyatını ikinci köçün gətirəcəyi bir ifadə, bir mahnıydı. Yəni, o dev sənətkarın deyək ki, o nəhəngin konsertinə getməyiniz ailəvi olaraq. Mən əgər səhv eləmirəmsə, o konsertə getməyiniz özü bir şans idi. Çünki həmin gün atanın bir tədbiri olmalıymış. Hamısını da bilirsiniz, maşallah. Yəni, biz qonaq gələndə onu çalışırıq, öyrənək. Yəni, mən belə dəyərləndirirəm. Şansdan ziyadə bu bir alın yazısıydı. Çünki şans hər zamanda verilə bilir. O, həyatın axarında olduğu zaman da ola bilir. Amma alın yazısı yazılmış artıq və sən bunu yaşamaq zorundasan. O, mənim alımda yazılmışdı. Papamın toyu vardı. Və papa toya yetmədi, dedi, ay bala, mən sizi hara qoyum, gedim, hədə, yox, olmaz falan ki, yəni bu alın yazısı hardan başlamışdı? Bizim biletlərimiz ən üst mərtəbədə idi, bilirsiniz ki, amma biz elə oldu papanın dostu olduğu üçün biz tam səhnənin qarşısındakı yerdə oturduq, yəni
Orada niye oturmayasan, niye gəlib burada oturasan? Artıq nişanələr başladı. Artıq başladı özünü göstərməyə. Allah rəhmət eləsin Zöhrə Abdullayeva. O da bizim yanımızda idi. Və mən bizim illərdir gözümü açdığımdan bəri İbrahim bəyin bir dənə şəkili vardı bizdə. Onu götürmüşdü yanımıza ki biz onu imzalatacağıq. Çünki mən onu Ağdamda xalçamızın üstündə görürdüm yəni. Özünüz də onu gətirmişdiniz Ağdamdan bura. Bəli. Çünki mənim atam, qardaşım, bacım, yəni bizim ailəmiz İbrahim Tatlıses xəstəsi idi. Və çox sevərdi. Bütün sülaləmiz də çox sevir. Mən də sevərdim. Mən çox küçük olduğum üçün çox anlayışlı deyildim. Amma türk mahnılarını dinləyirdim. Sibel Canlı çox sevərdim. Amma balaca şəklində də, yəni İbrahim Tatlıses'in çox şarkısını bilmirdim. Və mən o mahnını əzbərləyəndə, burada bir dənə proqram var idi, Gəl Səhərim. Gəl, var idi. Hatırlayırsınız, orada Ofeliya xala. Düz xatırladım. Ofeliya xalanın proqramında mən onu ilk kez orada oxumuşdum və xəstə idim. İlk əzbərlədiyim türk mahnısı ikinci mahnı idi. Çünki biri də şeydi, barmağında yüzüklər, kolunda... Yəqin ki, onu eşitmişsiniz. Yəni, mən bir 5-6 yaşındayım və mən onu oxuyuram. 4-5 yaşındayım daha doğrusu. İkinci əzbərlədiyim mahnı padişah idi. Tahir əmmi vardı, papagilinlə çalırdı. O dedi ki, Gülü, sən bu mahnından getdin. Vallahi. Hiss eləmişdi ki, bu mahnı aparacaq. Və mən onu o konsertdə, o əlimdəki şəkillə birlikdə getdim. Durdum, bir imzalatdım, sonra qayıtdım, sonra bir də getdim. Bizim kaset vardı, o kaseti apardım. Sonra Zöhrə xala dedi ki, Gül, bunu da aparıb verərsən. Elə bil ki, paştalyon kimi gedib gəlirdim. Sonra da dedim ki, mən niyə oxumayım? Qoy, oxuyum, Tunarı da çağırım, bir yerdə oxuyaq da biz. Yəni, çıxmışıq, heç bir şey düşünmürəm. Təşəbbüs səndən gəldi. Yəni, Tunar da birinci çıxa bilərdi də. Tunar ilk zatən məndən öncə. Tunar, yəni, mənim qardaşımdır deyə deyil. Mən ondan çox şey öyrənmişəm. Mən onu sənətkar olaraq adlandırıram. İlahi, amin, Tahir Əkbərin o kompozisiyasından başlayaraq üzü bugünə. Tunarın səs rənginindən yoxdur. Həqiqətən də, yəni, amin mahnısı ilə zatən tanınırdı. Amma mən də qismət idi də, yəni, oxuyurdum ki, hətta atamla qardaşım deyirdi ki, bir evdə bir dənəsi bəsdir. Amma mən də dedim ki, o, məncə bir dənə də lazımdır. Çox lazımdır. Mən də lazımam orada. Və mən... Aynı, bax, belə bir şəkildə. Yəni, indi olsa, mən eləyə bilmərəm deyə fikirləşirəm. Yəni, düşünürəm ki, mən belə bir cəsarət əlimi çiğnimə atım, İbo, İbo deyə çığırım, yəni səhnəyə çıxım. Amma o cəsarətin olmasaydı, o səni necə fərqləndirərdi? Hər halda bu kəndimə güvəndiyimdən dolayıdır. Mən özümə güvənirdim, yəni mən oxuya bilərəm. Yəni, çıxıb orada cib-cib cücələrim də oxuya bilərdim. Amma mən padişahı öz stilimdə oxudum, öz tarzımda oxudum və səhnəyə çıxdığım dəqiqə bunu hər zaman anlatmışam, amma İbrahim bəyə hər zaman anlatanda deyir, mən tüylərim dikən-dikən olur, gəldi deyir, səhnəyə belə elədi, R-dən dedi çalın özdə, arxaya çöndüm, baxdım onlar belə deyirlər ki, necə çalaq, mən də dedim ki, R-dən, R-dən deyəndə kemançılar belə şokdaydılar ki, Bunun kaç yaşı var ki, bu R bilir. Evdən amma bilir yəni. Təbii ki də yəni. Evdə bizdə dayanmayan mama bilirsiniz ki, piyanina müəlliməsidir. Yəni bizim akrabalarım da hamısı, əmilərimin hərəsi bir alət çalır. Nəysə, mən oxudum, o oxuyur, bu oxuyur. Oxuduğum anda İbrahim bəy belə şokdaydı ki, yəni bu quzdan bu səs çıxır və bu oxuyur. Bunu eyni şəkildə bir də oxuya bilərsən, dedi mənə. Dedim ki, Olar, mən də belə oynayıram falan, heç yəni nər, niyə oynayasan, niyə orada tulanı düşəsən, düşünürəm ki, yəni mümkün deyil də, indi eləyə bilmərəm. O düşünmək şəkildə ola bilməzdi, yəni ancaq uşaq sadəliyinə, O elə idi, yəni o başqa bir şeydi, yəni mən yaşadığım, o yuxu kimi gəlirdi də mənə yəni, mən oxudum ikinci və döndü, dedi ki, mən sənə şimdi, mənə dedim ki, hətta oxuyub qutaranı, mən də düşünmürəm, nə olacaq, nə olmayacaq, dedim ki, benim qardaşım var orada, qardaşımı çağıraq deyirəm İbrahim Bey, o da bir dəqiqə o gözləsin, mən bir söz deyim sonra. Dedi ki, sənə albüm çıxartsam, oxuyarsam. Bizdə də albom şeyi, albomudur axı, şəkil albomu. Rəsim albomu, şəkil albomu. Mən də belə fikirləşirəm ki, albom nə, albom şəkil çəkdirərik də, yəqin çəkdirərik də deyirəm yəni. Yəni, mən nə bilim ki, albüm kasetdən danı. Sonra dedi ki, kaset. Mən də deyirəm ki, olur. Dedi, sənin anan kim, baban kim? Mən də belə elədim, babam klarnet çalan.
Dedi bu bizdendi ve ondan sonra Tunar'ı çağırdık ve İbrahim Bey buraya gelende 2 saatlik programın 1 saatini biz okumuşuk. Sonra da dedi ki gitmeyin orada gidin nömrelerinizi verin. Tabi biz konserden sonra görüştük ve düşün Leyla deyirdiler ki İbrahim Bey'le bu gurgudu. Biz harada görmüş İbrahim Bey'i yani mümkün. Onunla gurgu kurmak için ümumiyyətlə yani bu nece mümkün olabilir? Yani o dövrde elbette ki yani mümkün değil. Ses. Öyle bir şey olması ve... Bir, iki ay sonra biz İstanbul'daydık artık, 99'da. Yani, 99'da da artık albüme hazırlandık. Azizim, yani balaca bir uşaq, 12 yaşında bir balaca bir kız, ama aile de razılaşdı ve ata da razılaşdı. Yani bunu artık bir şans olarak ne yaxşı ki değerlendirdiniz. Çok şükür, elbette ki, o, yani olmaya da bilirdi, diyebilirlerdi. Ama böyle bir şey var ki, bizim ailemiz birbirine bağlı olduğu için ve sənete ve sənətçiye hürmet ettikleri için, belki de mənə güvendikleri için, Tunar'a güvendikleri için, bizim ailemizin özümüzün içerisinde olduğu için. Çünkü o her şey qandan gelir ileri. Yani bir insanın şımarmaması, bir insanın yanlış hareketi, o hansısa bir şeyden gelir ve sonrasında yanlış yollarda olma ihtimali olur. Mən atamla başka bir münasibetim var, anamla çok başka bir münasibetim var. Papa gelende 35 yaşındaydı, düşünün yani İstanbul'a yanımda ve biz bir yerde büyüdük. Papanın indi 62 yaşı var. Çok istiyordum da ki bugün Rəhman müəllimlə bərabər sizi görək, Allah can sağlığı versin. Tək ki sağlamlığı, tək ki səhhəti yerində olsun. Çünkü papa yani o benim kader arkadaşım, yol arkadaşım. Biz zarafatlaşırıq da, biz danışırıq da. Yani elə bir şeydi ki bu sənət. Oturursan məsəl üçün saatini gözləyirsən ki səhnəyə çıxasan. Səhnəyə çıxdığında o mən göz gözə gəldiyim atamdır da məsəl üçün. Bilir ki mən nəydənsə rahatsızam. Və adam mənə belə eləm. Boşver, yaxşıyam, her şey yolunda, oxuyuram, ondan sonra çıxırıq, gedirik. Yani o başka bir şeydi. Bunu belki de yaşamayanlar da var, çok şükür. Nəzər değinmesin ve Allah onları korusun. Çünkü başka bir şeydi. Təsadüflər olmur da hayatta, bunu artık herkes bilir. Təsadüf dediğimiz bir şey artık cızılmış, bayağı özün dediğin kimi bir alın yazısıdır, bir talih yoludur. Ve bugün karşımızda artık Günel var ki, bak bu 22 yıl ərzində nə o şıltaqlığı tərk eləmədi, sənəti nəinki azalmadı, hətta büyüdü ve o səsi, o peşekarlığını, o ustalığını koruyup saxlayabildi. Söhbətimiz aslında çoxdur. 15 yıl ərzində vermədiyim sualları bugün bir can, nəfəsə hamısını her şey deyə bilərsən. Bugün sənə sərbəst. Üzrəyin ne istəyir sual verə bilərsən. Çok sağ ol, mən də canı gönüldən əlbəttə ki söyləyərəm və oxuyaram da. Sevə-sevə Azəri qızı, yəni Azərbaycanlı qızı Günəli dinləyəcəyik. Bitirdim ben seni, ömrün yazında, kıştan habersizdir, bahar sende oynayabilmedim senin. Vefasız ben oldum, günah.
Allah Allah. Gitmesen yokluğun yandırır beni. Geciktim görüşe. Təşəkkür edirəm əzizim. Can, mən təşəkkür edirəm. Bu mahnı seçimi və sözlər, əslində bundan sonra verəcəyim sualları sanki öncələdin İfanla. Elə Günəlin qərarsız adlandıra bilərikmi Günəli? Bax, belə bir sual vermək istəyirdim sənə. Çünki məndə yaranan təəssürat, baxmayaraq ki, şıltaqdır, baxmayaraq ki, belə də, yəni, işvəsi, nazı, qəmzəsi falan yerindədir. Amma yeri gələndə qərarlarını net olaraq verə bilir. Kesinlikle. Aslında bu yaxşı bir şeydi mi bilmirəm. Anam çok şikayetçi bu durumdan çünkü çok netim. Yani ya qaradı ya ağdı. Düşünme payı da vermirəm o yüzden. Çünkü belki de artık yaşadıklarımdan ileri gelir. Ama yok öyle o ilde 12 yaşında da yani düşündüm ve gittim o öyle küçüklüğümden bence inatçılık var. Artık inatçılık hadsiz derecede yani var. Dedimse budur da yani pis olsa da odu, yaxşı olsa da odu. Yani onu görmem lazımdı. Ona göre kararsızlık değil, kararlıyam. Tam kararlı. Tam kararlıyam. Ama bazen insanın tələskən kararlar belki verebilirsen. Olur mu hele ki verdin ama sonra peşman oldun ki, ah, ben bu kararı niye bak belki değişerdim, belki belə etməzdim. Hayatta çok şeylerden keçdiyim için indi fikirləşirəm ki, bu kararları verərkən eski zamandaki hataları eləməməyə çalışıram. Çünkü yaxşıya yoruram. Məsəl üçün getmək istəmirəm, amma getmək zorundayam məsəl üçün ora. Amma deyirəm ki, geçsəm çok güzel olacak, çok qəşəng keçəcək. İnanırsan, buna inandırırsan. İnanıram ve inandırıram ve həqiqətən də elə olur. Türkiye'ye gitme meselesine yine qayıdaraq. Getdin, yaxşı da oldu. İbrahim abimiz, İbrahim Tatlısəs, yani bir uzun bir müddət himayədarlıq da etdi. Ama bu əbədi ola bilməzdi. Yani valideynler de övladlarını müəyyən yaşa qədər gətirir, çatdırır ve iki ayağı üzerinde möhkəm dayandığında bir növ əlini tam çəkmir amma uzaqlaşdırır. İbrahim Tatlısəs əlini tam çəkdi mi, yoxsa hələ də himayəsini hissedir? Hələ də himayəsindəsən. Bu yaxınlarda hətta İboşovda məni andı. Mən də elə baxırdım TV-də. Dedi ki, əslində Günəl də burada olacaktı. Biliyorsunuz, ben Azərbaycana gitmiştim. Azəri bir kızımız var ya, Günəl. Aha. Azəri kızı Günəl. O şimdi Bakü'deymiş, yoksa burada olacaktı dedi. Mən çok gözlürdüm yani onu deli. Çünkü mən baxıram onu deli. Mən buradaydım diye gedə bilmədim. Çünkü buradaki işler ve sizin kimi değerli dostlarımıza söz verdiyim için o sözleri tutmayıp geçsem dalımca su atmayacak. Yok yok. Göre... Hoş niyet öz yerinde de ama çok ben hakikaten her defa gözlerim. Ama yakın tarihlerde Tunar'la birlikte inşallah İboşov'da olacağız. Olacağız. İbrahim Tatlıses'in desteği her zaman var. Var ama bir taraftan çok yakışıldı, diğer taraftan hiç mani olduğu olup mu? Tabii.
Amma uşaqlıq vaxtımda çox olub. Çünki ilk zamanlar uşaq idim, balaca idim. Mənə məsəl üçün çox dizi təklifləri gəldi, proqram təklifləri gəldi. Sən çocuqsun, məncə şu an yapma. Hər halda şey düşünürdü, məni tanımadığı üçün. Düşünürdü, şımara bilərəm. Çünki indiyəcən çıxan Türkiyədəki sənətçilər, balaca uşaq sənətçilər, hərəsi bir yola getdi, doğru şəkildə sənətlərini icra etmədilər. Şımardılar deyə bilərəm. Cızığından, yolundan sanki çıxır bəzən. Deyirlər, şöhrət insanın kafasını çaşdırır, bulandırır. Məncə o şöhrətin tozlusunu almamaq lazımdır. Bu şöhrət bir anda səni parladır, amma səni bir anda aşağı sala bilir. İbrahim bəyin mənə çox yardımı olub. Hər şeydən öncə, hər şey maddiyyat deyil mənim üçün. Bu manevi dəyər, bir baba kimi, bir qardaş kimi hər zaman məni görüb və yanımda olub. Yəni, əgər mən İbrahim bəyi telefonla zəng eləyib danışa bilirəmsə, ki, nasılsınız və ya da o mənə zəng eləyir, alo deyib götürürsə, zəng eləyirsə, nə yapıyorsun sən? Mən də belə bir dəfə həqiqətən zəng eləmişdi, şokda idim, yatmışam saat 2. Alo dedi, mən də verirəm, kimsin ya? Belə, İbrahim bə, İbrahim kimdir? Belə, İbrahim kim ya? Deyir, kızım, İbrahim abidim, İbrahim Tatlıses mən. Mahnı dinlətmək üçün ki, İbrahim bəy Tunarın mahnısını oxumuşdu səndən insaf. Demə, stüdyadaymış. Çünki mən o mahnını oxumuşdum. O da mənə dinlətmək üçün ki, dinlə, dedim, abi, mən belə dinləyəm. Gəl, dedim, mən gecə saat 2-dən ətək gəlim. Gələm, babam yatıbdır, mən də yatmışam. Sabah gələrəm, ondan sonra getmişdim. Yəni, o önəmli bir şeydir ki, bizim hələ də baba-qız ilişkimiz, o saygımız var aramızda. Günel, bilirəm ki, Türkiyədəki keçdiyin yol heç də asan olmadı. Bütün qapılar dərhal açılmadı. Bağlananlar da oldu, işinə qulp qoymaq istəyənlər də oldu. Yəni, səhnələrdən səni kənarlaşdırmaq istəyənlər də oldu. Yəni, bu, Türkiyə bizim qardaş ölkəmizdir. Yəni, biz iki dövlət, bir millətik. Biz iki bir millətik. Amma buna baxmayaraq, sənət camiyəsidir. Yəni, bəlkə bir növ paxıllıq edənlər də olub. Özümdən danışıram. Aha. Bir sənətçinin sənəti, səsi, qabiliyyəti varsa, bir insanı qısqanmamalıdır. Qısqana bilməz. Çünki mən onun ancaq bir sən nəyini qısqana bilərəm? Başarısını deyil. Necə gözəl işlər gördüyünü qısqana bilərəm ki, mən də yapa bilərəm. Və mən getdiyim zaman İbrahim bəy o qədər insan deyib ki, niyə yəni, hani, günəl dedikləri üçün İbrahim bəy də deyib ki... Yəni, burada ondan yox idi mu deyənlər yəqin ki... İbrahim bəy dediyi şey buydu, o qızın sanatı var, o qızın səsi yoxdur, yox. Yəni, olmasaydı zatən olamazdı. Onun səsi var və mənə ehtiyacı yoxdur. Amma Günel, mən eşidəndə ki, orada çox dəbdədir, iri restoranlarda, səhnə olan məkanlarda sənətçilərin konsertlə çıxış etməsi və sənin də belə bir çıxışın olmalıymış, hətta artıq səhərsi günü və bir gecənin içində hər şey dəyişib. Olacaq işlər, məsəl üçün, tərs olduğu zamanlar oldu. Röportajım dəyişdirilib, başqa şəkildə verildi. Sifarişli, yəni? Sifariş üzərinə bir çox şeylər yaşadım. Amma bunlar məni heç bir zaman aşağı etmədi, daha da gücləndim. Çünki mən heç bir zaman acıdan çökən bir insan olmamışam. Mən acını daha çox sevirəm, çünki o zaman o mənim səsimə və mahnıma yansıyır. Yıkılmadım, ayaqdayım. Yıkılmadım, ayaqdayım. Aynən, haqqətən də o yansıyır və mən düşünürəm ki, insan hər zaman güclü olmalıdır və güclü davam etməlidir. Kəndinə güvənən insan. Yəni, hər şey bitmiş deyil. Bugünün 2 saniyəmizin sonrasını bilmirik. Öləcəyimizi bilə-bilə yaşayırıq. Amma yaşayırıq. İyi və ya da kötü. Amma qoy yaxşı yaşayaq da. Yaxşı yaşayaq və mən həmişə bunu deyirəm, Allah insanı o pis mərdimazar deyirik də, biz onların adına da o pis niyyətli insanlardan qorusun. Bütün bunlara baxmayaraq, çətinliklərə baxmayaraq, Günel Azərbaycana tam olaraq qayıtmayıb. Niyə? Heç bu illər ərzində düşünübmü bu haqda? Bu sualları verəcəm sənə birazdan. Amma indi istəyirəm ki, ifanı dinləyək. O zaman bazən insan haykırmaq istəyir, söylüyür, deyir ya ki, duyanlara, duymayanlara. Amma birlikdə oxusaq çox yaxşı olar. Günel, cəsarətim çatmaz. Oxu, əzizim, oxu. Anılar.
Çok
Değmeyin, değmeyin, değmeyin keyfime, keyfimize değmeyin bizim ya. Kim çeker seni, kim çeker? Ben gibi seni kim çeker? Kim çeker seni, kim çeker? Değmeyin, değmeyin. Aygün Eli ne inedin sen buralara bir kaynattın. Değmeyin dedik keyfimize. Arada deyenlere belə söz demək lazımdı da. Mən də bu mahnını belə yazmışam. Yəni değmeyin keyfime, zaten moralimiz bozuq, pandemidən çıxmışıq. Sən bu mahnını nə vaxt yazmışsan əzizim Gün Eli? bu mahnının anısı var əslində. Bazı kızlar olur ki nişanlanır. İşte mən də başımdan təbii ki də belə bir şey keçib. O anda böyle bir stresli falan olursan ya, aha, böyle bir şey, moralim bozuk, mama gergin bir söz yani, deyir, öbür bir şey deyir. O anda herkese be ha eləmək istəyirsən, ama eləyə bilmirsən, deyirsən ki, deyməyin ki, deyməyin, Ona göre ben o mahnını belə bir şekilde yazmışam. Nə Gün Elin xətrinə dəyir ümumiyyətlə və çox mu var hazırda, məsələn, daha çox işlədiyin, Türkiyədə mi deyim, yoxsa Azərbaycanda mı deyim, nələr səni küstürə bilir? Əslində, mənə çox doğma gələn ki, necə Azərbaycandır, Azərbaycanımın insanlarının sadəcə o qara tərəfi var ki, ürəkləri qara, oturub klavye başında yazan insanlar məni çox xətrimə dəyir. Niyə? Çünki mən düşünürəm ki, 22 il, 23 ildir İstanbulda yaşayan bir insan, indi hal-hazırda Azərbaycanca danışıram və mən başa düşürsən. Bunu mənə qınıyırlar ki, sən niyə türk dilində danışırsan? Bizim əslində kökənimiz də türkdür. Yəni bunu araşdırsaq, bu bizə yadırgamamalımız lazımdır bu dili. Amma mən yenə də öz sözlərimizdən istifadə edirəm. Evin içində Azərbaycanca danışsam da proqrama gedirəm, türk dilində danışıram, studiyaya gedirəm. Eyni şəkildədir. Yox, yəni mən bir şey sadəcə istəyirəm. Nəinki sual verim, sadəcə bir qeyd eləmək istəyirəm. Yaxşı, gündəlik həyatında daha çox rus dilindən istifadə edən insanları biz niyə qınamırıq o zaman? Aynı şeyi söyləyəcəydim. Yəni Azərbaycanda rus dili danışmaq əgər cooldursa, əgər siz onu cool deyə dəyərləndirirsinizsə, onda mən də türk dilində danışım, o da cool olaraq dəyərləndirilsin. Amma bir gün, iki gün gedib Türkiyədən gələn insanlar türk dilində danışırlar. Bu yaxında qarşı-qarşıya, iki aydır da buradayam. Aha. Məni görüb belə elədi, nasılsınız? Mən şeyə düşdüm də bir anda, belə elədim, yaxşıyam, sağ olsun, necəsiniz? Siz türksünüz, dedim, dedi ki, Azərbaycan, mən niyə türk dilində danışıram? Yani ister istemez o. Artık bir havası var ki Türkiye'den gelir. Havası var. O benimle mesela şöyle, ben de böyle tam ağdam şey, ne tersiniz, siz ne, sizde ne var ne yok falan dedim de yani. Sonra böyle kim ne bileyim, ben biraz böyle başım karıştı, ona göre size böyle sual verdim dedi. Yani böyle dedim. Danıştım. Yani artık Türkiye'den gelip bir damğası, damğa deyil de bu əslində artıq bir həyatıdır insanın, oturuşmuş və hər gün məişət dilini belə türk ləhcəsində, Osmanlı ləhcəsində danışan bir insan üçün. Yəni biz qardaşıq, biz iki dövlət bir millətik, bizim dinimiz bir, dilimiz bir, yəni adətlərimiz bir, bir-birinə oxşar tərəflərimiz çoxdur.
hansı bir türkçəni danışanda biz onu başa düşürük. Amma rus dilində bilməyən insan onu başa düşmür deyə də bilməz. Günel, bu illər ərzində ən çox nəyə görə qınandın? Yəni, ləhcə olaraq anladın. Elə bundan ötəri qınandım. Sadəcə mənə deyirlər ki, niyə Azərbaycana gəlib burada yaşamanı düşünmürsən? Hə, bax, bax, bayaq ki, o sualı elə gətirirdin. Niyə düşünmürəm? Niyə? Bax, o qədər əziyyət çəkdin, belə deyim də, yəni, mani olmağa çalışanlar da oldu, müəyyən qədər hansısa sahələrdə özləri üçün belə düşündülər. Nail olanlar da oldu, küstürmək istəyirdilərsə, bəlkə bir də bir halda ruhdan düşdüyünü görüb sevinənlər də oldu. Amma yenə də sən qayıtmadın, sınmadın, yəni oranı tərk etmədin. Heç tərk etmədim, çünki mən artıq iki ölkənin də vətəndaşıyam. Təbii ki, Türk vətəndaşı olmamışam, amma elə hiss edirəm özümü. Yəni, həm oranın qızıyam, həm buranın qızıyam. Çünki iki ülkəni də hansısa bir Almanya, hansısa bir yabancı bir ülkəyə getdiyim zaman həm İbrahim bəy tərəfindən tanınıram, həm Azəri qızı olaraq adım yazılır. Bu, mənim üçün ən böyük şərəf verici bir şeydir. Sadəcə bunu qınıyırlar, yəni artıq onların kəndinə qalmış. Amma mən gəlib burada 22-23 ildən sonra necə yaşaya bilərəm? Yəni, 2 aydır məsəl üçün buradayım, amma evimdən ötər məsəl üçün darıxmışam artıq evimə getmək istəyirəm. Deyirəm ki, ay gedim, işte nə bilim, arkadaşlarım var falan, hər zaman yaptığım sporuma getmək istəyirəm, nə bilim, bir şey. Yəni, hər bir şeyi fikirləşirəm. Təbii ki də onları burada eləmək olmaz mı? Əlbəttə ki, olar. Amma mən istəyirəm ki... Məişətin orada qurulub da, yəni, belə deyim. Təbii ki də, amma istəyirəm ki, təbii ki də mənə dəyər verirlər. Mən demirəm ki, mənə dəyər vermirlər. Azərbaycan xalqım sağ olsun, var olsun hər zaman. O, ürəyi qara insanları çıxmaq şərti ilə. Amma mən istəyirəm ki, əlbəttə ki, burada da şərait, burada da o şey olsun. Həm şey deyirlər ya, həm magazinin içindəyəm, həm dışındayım. Yəni, çox da belə içərisində olmaq istəmirəm. Çünki ona getsəm, o başqa bir yoldur. Deyirsənə ki, İstanbulda əgər gedib tanınmaq üçün hər kəs, məsəl üçün, orada o bir şey yapa bilmir də, qəbul etmirlər. Əslində, ondan səbəb deyil. O, başqa bir şeydir. Həm ədəbin, həm tərbiyən, həm danışığın şımarmaman gərəkən bazı şeylər var. Və deyirlər ki, para tökdüm, pul tökdüm. O da deyil. Bu, şans işidir. Orada şans gəlir. Hansısa bir mahnını oxuduğun zaman sənin nə olduğundan asılı olmayandan sən məşhur ola bilərsən. Sadəcə hərəkətin, əgər sən bir Azərbaycanı təmsil edirsənsə, ya da hansısa bir ölkəni təmsil edirsənsə, ona görə davranmaq lazımdır ki, onlar deməsinlər, bu gəlib bizi buradan qovmaq istəyəcək. Çünki belə bir şey var. Necə ki, Azərbaycana gəlsin, hansısa bir, biz demərik ki, nə gəlib bu? Amma gələnlər oldu, axı, biz qucaq açdıq. Qucaq açdıq, amma çox qucaq açmamışıq. Yəni, çox az. Amma belə tam sarmalamaq ki, mən, o deyirlər ki, qonaq gəlsə belə, qonağı qovmaq olmaz. Əlbəttə ki, buyur edərik. Biz çünki vətənpərvər və qonaqpərvər insan olduğumuz üçün bizim vətənə olan sevgimiz, saygımızdan dolayı deyirik ki, bundan yiyi, burada otur, bunu belə elə, bunu elə elə. Ondan səbəb... Amma qonaq da özünün qonaq olduğunu unutmamalıdır. Bax, orada görürsən, rıca bir şey çıxır da. Hani, qonaqsan da sən, yəni, gəldi gedər gibi bir şey düşünürlər. Hər halda ki, mən də orada elə düşünülmürəm. Çünki İbrahim bəy məni küçüklüyümdən apardığı üçün elə düşünülmür. Balacalığımdan onların artıq əhatəsində olduğum üçün. Girdim, çıxdım, hər kəsindən, bütün sənətçilərlə bir salam, sağ olun var. Hamısı mənə hörmətlə yanaşır. Bu, önəmli bir şeydir mənim üçün. Dostluqların var mı? Yəni, sıx ünsiyyətdə olduqların var mı? Mən genəldə, əlbəttə ki, dostluqlarım var, oturub danışdığım, dərtləşdiyim, amma dostluq kavramım mənim ailə içidir ancaq. O daha yaxşıdır, çünki dostluqlardan çox başım çəkib. Bəs orada yaşayan həm yerlilərimiz İradə ilə görüşürəm. İradə xanımı çox-çox salamlayıram. Məlahət xanımla görüşürəm, Ali xan əmi ilə görüşürəm. Səmədov. Əlixan əmi dediyin, Əlixan Səmədov. Çünki onlar papa ilə dostluqları var. Amma hansı bir ad günümüz, hansı bir məclisimiz olduğu zaman hamımız bir yerdəyik. Yəni, mümkün deyil. Nə qədər olmasa bizim öz qardaş dövlətimiz olmasına baxmayaraq, yenə də kənar yerdəyik, biz başqa ölkədəyik. Mən elə düşünürəm ki, nə qədər bir olsanız, nə qədər bir-birinizə dəstək olsanız ki, o qədər daha yaxşı olar. Təbii ki də, təbii ki də. Elə hər zaman aynı şəkildədir. Yəni, çünki mən hər şeydən öncə vətənimi sevirəm.
Deyir, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Rəhman müəllimlə danışmaya bilmərik daha geniş. Həm yəni bioloji olaraq ata, ailənin başçısı, ailənin böyüyü, həm də bir sənət müəllimi, həm mənlə dəstək olan bir insan, yəni istedadı ötürən bir Azərbaycanlı, bir Azərbaycan övladı, həm də bir müəllim olaraq, həm də bu sənətin hər detalından, hər anından xəbərdar olan bir insan olaraq. Keçirdiyi həyəcanı, hissi, nigarancılığı papam, təsvir etmək mənim üçün çox çətindir. Babam çox duyğusaldı. Yəni, mən bir şey oxuduğum zaman, məsəl üçün, bu yaxınlarda evdə o qərarsız mən olduğumu, mən pandemi dönəmində belə videonu qoyuram, başlayıram köhnə mahnılara qulaq asıb qayd etməyə. Qayd etdiyim zaman da ilk göndərdiyim insan da papay olur. Papam oturub, nəsə mamaya deyirəm ki, papam neynirdi? Çünki özünə sual verəcəm, deyəcək ki, heç nə, yaxşıdır, yaxşıdır deyəcək. Amma mənə deyə bilmir axı. Mamam deyir, heç nə, papa belə oturmuşdu. Kövrəlmiş. Kövrəlmiş deyir, nə tər ağlayırdısa qulaq asıb. Təbii ki də, yəni, mən də belə, niyə ağlayırdı deyir, nə bilim, pis olmuşdu, xoşuna gəlmişdi yəqin ki. Mən də götür papama atmışam ki, papa nə tərdi. Mən elə başa düşdüm ki, deyir ki, çox pis oxumsan, bu nədir belə yəni oxumsan da. Çünki atam mənə hər zaman demir ki, yaxşı oxumsan. Deyir ki, daha da qəşəng oxuya bilərsən. Desə axı dayanarsan, inkişaf eləməzsən. Daha da yaxşı oxuya bilərsən, mənə belə elədir, çox pis adamsan sən. Mən başa düşdüm ki, yaxşı oxumuşam. Demək ki, atam bunu bəyənib. Ona görə atama Allah can sağlığı versin, o mənim ilk aşqımdır. Mən atamdan bir sənin öyrənmişəm, Leyla. Məsəl üçün, biri baxsın, bir toydayıq, bir məclisdəyik. O toydakı o necə səhv bir hərəkətdən necə çıxmam gərəkdiyini mən atamdan öyrənmişəm məsəl üçün. Çox mu dəvət alırsan toylara burada? Çox şükür. Aha. Yaxşıdır yəni, başlayıblar evlənmək. Bol-bol eləyim, bol-bol eləyim. Evlən. Zaten 2 ildir heç kimsə ailə, yəni təbii ki, toy eləməyənlər ailə həyatı qurubu, amma bəli. Toy eləyin, təbii ki də biz də özləmişik. Ən çətinlik çəkən sənət aləmi oldu məncə. Yəni, mənə deyilən ki, gedək bir yerdə oturaq, yox, amma səhnə olsun, yəni studiya olsun, mən oturum orada oxuyum da. Yəni. Oxu da, nə olar? Oxuyum da, amma birlikdə oxuyaq da. Bu arada bu gecə, ya, bu gecə biz bilin ən sevdiyimiz şarkılardan bir tanəsidir. Emin Sabitoğlu'nun. Onu birlikdə oxuya bilərik. Mən səni dinləməyi o qədər sevirəm ki, Günel əzim, bu ifanı özümlə koramaq istəmirəm. Xaş edirəm, sənin gözəl səsin. Thank you.
Təşəkkür edirəm. Həm bu enerjiyə görə, həm səmimiyyətə görə, həm bu pozitivə görə sənə və adlarını çəkdiyin bütün hər bir musiqiçimizə çox sağ olun. Dəstəyin nə qədər vacib olduğunu bilirəm, bilirsən, hiss etmirsən. Əlbəttə. Hələ də hiss edəcəksən. Mən səninlə danışdığım bax bu vaxt ərzində hiss elədim nə qədər güclü bir insansan. Can. Təbii ki, özünün, belə deyim də, zəif nöqtələrin də var. Amma nə qədər az insan bu zəif nöqtələrini bilsə bir o qədər yaxşıdır. Ki ona görə hərəkət eləsin. Ki, hə, ona görə də yəni... Mən sənə təşəkkür edirəm bu səmimiyyətə görə. 15 il məncə görüşməmişik, amma dəydi. Yəni, və bundan sonra... uzun illərdir inşallah birlikdə güzəl-güzəl projələrdə, güzəl i̇nşallah, proqramlarda yəni, hep birlikdə olarıq. Yəni, arkadaşlığımız axarıncı devam edər inşallah. İnşallah, mən bunu, yəni, nə olsun, şəxsən tanış olmamaq olar və xoş niyyətdə bulunmaq olar. Amma bir də əksinə var, şəxsən tanıyırsan və heç də səmimi deyilsən və yaxud xeyrini istəmirsən ki, bu heç bizə aid deyil. Mən... Sənə xoşbəxtlik arzuluram. Təşəkkür edirəm. Bir, yəni, bir xanım sizə, olaraq, bir qadın olaraq xoşbəxtlik arzuluram. Xəzər TV-yə və bütün kameraman arkadaşlarımıza, bizi çəkən, rejiyə, reji bizi eşidir. 100% həm də görür. Hə, görür, həm görür, həm eşidir. Bütün hər kəsə, o gözükməyən kahramanlar bilirsiniz ki, kamera arxasında olur. Mən təşəkkür edirəm. Çox sağ olun. Sənə xoşbəxtliyini dedim, yəni xoşbəxtliyin altında, o ifadənin, o məhfumun altında mənim üçün sənin həm də bir xanım olaraq xoşbəxtliyin çox, amin, çox, amma çox vacibdir. İnşallah. İstəyirəm o gözəl gözlərin sevgi ilə
alırsın. Olacak, o da olacak. Yani mütlak bunu, yani həqiqətən tam içten ve bilirim tek mən deyiləm bunu arzulayan da yaxınların, doğmaların. Çok sağ olun. Harda olursan ol. Her zaman birlikteyiz. Her zaman birlikteyiz ve Günel burada olduğu için söylemeyeceğim, indi bak diyeceğim fikri. Günel ve Günel kimi bizim hem vətənlərimiz. Kimse kimisə bəyənə bilər, kimse kimin ifasını sevə bilər. Bunun için Türkiye'de, Almanya'da yaşaması şart değil. Ama biz bir milletin, bir xalqın övladlarıyıq. Ve birbirimizin tərəfini heç vaxt verməmək ve verməməli olduğumuz kimi bir şərtimiz var karşımızda. Məncə bu çok önemlidir. Yani şəxsən ünsiyyatda olmaya bilərik, şəxsən dost olmaya bilərik, yani rəmz olarak. Ama dəstəyimiz vacibdir. Bu dəstəyi istəyirəmişə hiss eləyəsən, görəsən. Çok sağ olun, her zaman hissedirəm Azərbaycanımdan, ama bunu sənin söyləməyin, bir Leyla olarak sənin dilə gətirməyin çok önəmlidir. Teşekkür ederim. Mən bir daha teşekkür ederim. Bugün Günel Zeynalovanı məhz bu cür təqdim edirəm. Azərbaycanlımızın gözəl səs, gözəl xasiyyət, bir səhnə duruşu, bir artıq formalaşmış ifa tərzi ilə bizim Günelimizdir. Harda olmasın, asla olmayaraq. Onun hayatına, onun musiqisinə və onun səsinə bugün qonaq olduq. Bugün Günel Zeynalovanın musiqi ziyafətinin qonaqlarıydıq. Söhbəti ilə, səsi ilə, ahəngi ilə bugün söhbət yenə musiqidən getdi. Gələn həftə yenə musiqidən danışacağıq. Maraqlıdırsa siz də bizə qonaq gəlin. Yağış yağır, inanmıram, yarım gözlə yer məni.